Hakim məhkəmə hesab elədi ki, şəxs barəsində həbs qəti imkan tədbirinin seçilməsi əsaslı olmuşdu və bununla bağlı yekun olaraq Bakı Apellyasiya Məhkəməsi birinci instansiya məhkəməsinin qərarını qüvvədə saxladı. Bugün Azərbaycan Xalq Cəbhəsi Partiyası fəalı Telman Seyfullayevin Apellyasiya Məhkəməsi keçirilib. Pandemiya ilə əlaqədar olaraq proses onlayn olaraq keçirilib. Seyfullayev özü də məhkəmə prosesinə onlayn qoşularaq 10 gündür eyni geyimdən istifadə etdiyini və yaxınları ilə telefon danışıqlarından məhrum edildiyini bildirib. Fəalın hüquqlarını müdafiə edən vəkil əlavə edib ki, bu barədə yaxın günlərdə istintaqa rəsmi qaydada müraciət ediləcək. Vəkil yaxın zamanda Telman Seyfullayev barəsində seçilmiş həbs qəti imkan tədbirinin alternativ olaraq ev dustaqlığı qəti imkan tədbiri ilə dəyişdirilməsi barədə vəsadət qaldıracaqlarını qeyd edib. Apellyasiya şikayətini müdafiə elədim. Bildirdim ki, Telman Seyfullayev ümumiyyətlə hadisə yerində olmuşdu. Bununla bağlı hər hansı bir möhtəbər iş üçün mühüm əhəmiyyət kəsb edən ilkin sübut yoxdur və ona görə də seçilmiş həbs qəti imkan tədbirini əsassız sayıram. Bundan başqa Cinayət Prosessual Məcəllənin 155-ci maddənin 5 hallarını məhkəmədə sadaladım ki, nəyə görə onun barəsində həbs qəti imkan tədbirinin seçilməsinə zərurət yoxdur. Çünki şəxsin daimi yaşayış yeri var. Bundan sonra qaçıb istintaq orqanından gizlənmək belə deyək də imkanları da yoxdur. O könüllü olaraq istintaq orqanına çağırıldığı halda gəlməyə imkanları var. Bundan başqa gələcəkdə məhkəmə hökmünün icrasına maneçilik törədən bir hallar da yoxdur və təbii ki, məhkəmə sübutlarının hər hansı bir müdaxiləsi və şahidlərinə təsir göstərmək imkanları da yoxdur. Lakin məhkəmə hesab elədi ki, şəxs barəsində həbs qəti imkan tədbirinin seçilməsi əsaslı olmuşdu və bununla bağlı yekun olaraq Bakı Apellyasiya Məhkəməsi birinci instansiya məhkəməsinin qərarını qüvvədə saxladı. Onlayn qoşuldu mu? Bəli, bəli, onlayn danışdı, bildirdi ki, 10 gündür paltarın dəyişmir, telefon danışıqları imkanın məhrumdur. Bu barədə biz istintaq orqanına rəsmi qayda müraciət edəcəyik. Fiziki işgəncələrlə bağlı bir şey? Xeyr, işgəncə və ondan hansısa bir təzyiqin göstərilməsi barəsində hər hansı bir fikir söyləmədi. Birinci instansiya məhkəməsində də bu barədə bildirib ki, onunla çox normal səviyyədə istintaq orqanı münasibət saxlayıbdır, yəni ünsiyyət saxlayıbdır və ona hər hansı bir təsir göstərilməyibdir. Bildiyimiz kimi onun yoldaşı ağır xəstədir, bununla bağlı rəsadə... Yoldaşının ağır xəstə olması barəsində bəli, onu şəxsiyyətin səciyyələndirən hallar kimi biz həm yoldaşının xəstə olması, onkoloji xəstə olması, onunla yanaşı sağ ayağının amputasiya olduğunu və ona başqa bir şəxsin köməyinə ehtiyacı olması barəsində fikirlərimizi səsləndirdik. Eyni zamanda Rəvan Seyfullayevin Amerikada, Birləşmiş Ştatlarda, Vaşinqtonda Kongresin qarşısında çıxış edərək Azərbaycanın mənafeyini qorunması, ondan sonra bir çox tələblər, Qarabağda baş verən hadisələri və Qarabağ Azərbaycanın da şüarı altında çıxışları. Bundan sonra onun Ermənistan səfirliyinin qarşısında keçirilən dinç aksiyada iştirakı və bir çox onun ictimai fəal həyatında, Azərbaycanın ictimai fəal həyatında Vaşinqtonda təmsil etdiyini və onların, belə deyək də, gənc nəslin bir müstəqil fikrin orada səsləndirən bir şəxs olduğunu qeyd elədik. Bütün bu halları bizim məhkəmənin diqqətini çatdırmış. Növbəti addımlar nə olacaq? Növbəti addımlar yəqin ki, şəraitin belə deyək də, bir müddətdən sonra biz onun ev dustaqlığı buraxılması, yəni təqsirləndirən şəxsin həbs qəti imkan tədbiri alternativ qəti imkan tədbirinin seçilməsi, ev dustaqlığının qəti imkan tədbirinin növündə seçilməsi barəsində vəsadət qaldıracaq. Sağ olun, çox sağ olun.